Əmək müqaviləsinin bağlanması üçün işçidən bir sıra sənədlər tələb olunur. Bəzən isə işə götürənlər işçidən lazımsız sənədlər, arayışlar tələb edirlər. Bu isə vaxt itkisi və bürokratik problemlərə səbəb olur. Bəs bu məsələ əmək məcəlləsi ilə necə tənzimlənir? İşə düzələrkən işçidən qanunla hansı sənədlər tələb olunmalıdır? İşə qəbul zamanı lazım olan sənədlərin siyahısı Əmək Məcəlləsinin 48-ci maddəsi ilə tənzimlənir. Dövlət Əmək Müfəttişliyi Xidmətinin əməkdaşı Nərmin Orucova deyir ki, məcəllədə nəzərdə tutulmayan sənədlərin işçidən tələb edilməsi yol verilməzdi. İşçi işə başlayarkən əmək kitabçası, eləcə də şəxsiyyətini təsdiq edən sənədi təqdim etməlidir. Əgər işçi məcburi köçkün və yaxud da ona bərabər tutulan şəxs, qaçqın statusuna malik olan şəxs isə eyni zamanda Azərbaycan Respublikasının ərazisində ilk dəfə əmək fəaliyyəti ilə məşğul olacaqsa, əcnəbi vətəndaşlığı olmayan şəxs isə bu zaman onun əmək kitabçasının təqdim edilməsi tələb edilmir. İşçi əmək şəraiti ağır və zərərli şəraitli işlərlə cəlb olunacaqsa, bu zaman o öz sağlamlığı barədə arayışı təqdim edə bilər. Bəzən işə götürən işçidən yaşayış yerindən sənəd və ya sağlamlıq haqqında tibbi arayış, hətta narkoloji test tələb edir. Bəs bu tələb qanunidirmi? Əmək qanunvericiliyi üzrə ekspert Nüsrət Xəlilov bildirir ki, işə götürənin işçidən yaşayış yerindən arayış istəməyə heç bir ixtiyarı yoxdur. Çünki əmək müqaviləsinin bağlanması işçinin müvafiq yaşayış məntəqəsində qeydiyyatının olub-olmaması ilə şərtləndirilə bilməz. Tibbi arayışa gəlincə bu sənəd də hər işdə mütləq deyil. Əmək şəraiti zərərli və ağır olan işlərdə çalışan işçilərə, eyni zamanda əhalinin sağlamlığının qorunması məqsədi ilə yeyinti, qida sənayesi, ictimai iaşə, ticarət və s. bu qəbildən olan iş yerlərində çalışan işçilərlə əmək müqaviləsi bağlanarkən sağlamlıq haqqında arayış tələb olunmalıdır. Və bu peşələrin siyasi isə Nazirlər Kabinetinin 2000-ci il tarixli qərarı ilə təsdiqlənmişdir ki, hansı işlərə qəbul olunarkən mütləq formada tibbi arayış təqdim olunmalıdır. Narkoloji test isə yalnız müəyyən kateqoriya işçilərdən tələb oluna bilər. Əhalinin hüquqlarının, qanuni mənafelərinin və dövlətin təhlükəsizliyinin müdafiəsi ilə bağlı olan, fəaliyyətlə məşğul olan şəxslər işə qəbul olduqda, eləcə də işlədiyi müddətdə ildə bir dəfədən az olmayaraq dövlət narkoloji tibb müəssisəsində müayinədən keçməlidirlər. Bəs işə qəbul zamanı istənilən şəxsdən diplom tələb olunmalıdırmı? Qanunvericilikdə müəyyən olunur ki, təhsil haqqında sənəd belə mütləq bir sənəd deyil. Bunu buraxır işə götürən üzərinə ki, əgər işçinin yerinə yetirdiyi işin xüsusiyyətinə görə müvafiq təhsilə və peşə və ali təhsilə sahib olması haqqında sənəd zərurudursa, bu halda təhsil haqqında sənəd tələb oluna bilər. Ekspert deyir ki, işin xüsusiyyətinə uyğun olaraq məhkumluq haqqda arayış və ya kredit reyestrindən çıxarış da tələb oluna bilər. Amma Əmək Məcəlləsinə əsasən işçi ilə müqavilə bağlanarkən ondan işin xüsusiyyətinə uyğun gəlməyən əlavə sənədlərin istənilməsi qadağandır. Bu məsələdə hüquqları pozulan işçilərə Dövlət Əmək Müfəttişliyi Xidmətinə müraciət tövsiyə olunur. Ülviyyə Sabirqızı, Suada Quliyeva, Samir Göylərli, Vəfa Şəhlayı, İqtisadi Zona.